Ulu Öndər Heydər Əliyevin 150 ilə əlaqədar Xəzər rayonu Mərdəkan qəsəbəsində ağac əkmə aksiyası keçirilib. Aksiyada rayon ictimaiyyətinin nümayəndələri, şəhid ailələrinin üzvləri və qazilər iştirak edib. Aksiya iştirakçıları Heydər Əliyev adına istirahət parkında 500 eldar şamı və sərv ağac əkib. Ağaclar suvarılıb və onlara aqrotexniki qulluq göstərilib. Əkilən ağacların küləkdən qorunması üçün dirəklər də bastırılıb. Aksiyanın məqsədi ağac əkməklə ətraf mühitin və ekoloji tarazlığın qorunmasına töhfə verməkdir. Bravo.